Rəşad Hacı evdən bu məlumatı göstəririk. Daxili İşlər Nazirinin rəsmisi bildirdi ki, məlum görüntülərdə məlumatlı yığ nəzarətə götürülüb, araşdırma aparılır, ekspertiza təyin olunub və müvafiq tədbir görüləcək bir mənalı olaraq. İndi elə o xəbərin təfərrüatları nə olsun? Elə xəbəri davam edək, bəli. 156 nömrəli orta məktəbi. Söhbət bilməyən adamlar üçün deyək də, yəni söhbətdən gəlir. 11-ci sinif şagirdi, adını qeyd eləmirik. 2023-cü il yanvarın 17-si məktəbdən kənarda 9-cu sinifdən məzun olmuş qıza qarşı uyğunsuz hərəkətlər edərək videoya çəkib. Yeniyetməyə qarşı həm yaşıdlar tərəfindən zorakılıq olub. Yəni saçını kəsirlər, alnına nalayıq söz yazırlar, başında yumurta sındırırlar, onu göstərə bilmirik də. Az yaşlıdır deyib biz onun üzünü verə bilmirik, o amma yaşına yaraşmayan hərəkətləri eləyib, hətta sosial şəbəkə hesabında hər dəfə deyirəm, əsəbləşməyəcəm, olmur, valla o görüntünü görüb mən necə sakit dayanım ki? Adamın ağlına sığışmır, ki sən bu yaşda... Ümumiyyətlə, bu yaşda bunlar bu qəddarlığı hardan öyrəniblər? Bax. Çoxu yazır ki, bizim dövrümüzdə də var idi, nə bilim, bu adiləşməməlidir. Əlbəttə adiləşməməlidir. Yəni, bu normallaşdırılmamalıdır. Anormaldır, olmamalıdır. Əvvəllər də belə şeylər olub, bundan sonra da olacaq. Bu dünyanın hər yerində də var, bizdə də. Amma yaxşı hadisədir, pis hadisədir, əlbəttə yaxşı hadisə deyil. Və bununla qarşısını hansı formada almaq lazımdır. Yəni, belə şeylər təkrarlanmasın birdə. Biraz cəzasızlıq mühiti var. Biraz bəlkə qanunlarda boşluq var, bilmirəm. Valideynlər məsuliyyətsizdir. Hamısı belə yığılır hissə-hissə. Ortaya da belə görüntülər çıxır yəni. O sinifdə də müəllimə qarşı da hörmətsizlik eləyib, valideyninə qarşı da elə o düşüncədədir. Yəni onu sən eləmisən, eləmisən, məni yandıran orasıdır. Eləmisən, eləmisən, demirəm yaxşı eləyib, aha. Sən nə cəsarətlə, nə arxain olub sən onu sosial şəbəkədə özün paylaşasan. Və bir çox hallarda problem bilsən nə olur? Valideynlər öz uşaqlarını tanımır, valideynlər öz uşaqlarında günah görmür. Ən böyük problemlər buradan başlayır. Cəza vermirlər. Valideynlər objektiv ola bilmirlər. Öz uşağı da deyə onun pis hərəkəti ona normal görünür. Problem buradan başlayır həm də.